Değerli izləyicilərim, değerli qardaşlarım, gəlin haqqına danışaq da. Kişi bu mənzildə əməlli başlı iş görüb. Ev sahibi deyir ki, Pərviz, mən bu evdə 1 manat belə qənaət eləməmişəm. Kişi paçkanın başını açıb buraxıb, əməlli başlı təmirə xərc qoyub. Burada istifadə olunan təmir tikinti materialları hamısı bahalı, hamısı keyfiyyətli və bu evə yaraşandır. Baxın, bura evin giriş qapısıdır. Evin yerləşmə ünvanı, deməli, 2 metronun tam arasında həm Xalqlar Dostluğu metrosuna, həm də Əhmədli metrosuna tam yaxın bir ərazidə 34 nömrəli polis bölməsinin yaxınlığında, Xətai rayonunda, Seydəzim Şirvani küçəsində 9 mərtəbəli liftli qazlı köhnə binanın 6-cı mərtəbəsində 85 kvadratdan ibarət 3 otaqdan ibarət sizə mənzil çəkib təqdim edirəm. Bugünkü gün əmlak satış bazarında açıqlayacağım qiymətin haqqın verən mənzillərdən biridir. Mən özüm makler kimi şəxsən bu mənzili bəyəndim. Pərdələrinə qədər, çılçırağına qədər hamısı qaydasında, TV xətti, qazı, suyu, işığı qaydasında, kondisionerin elektrik qovşağına qədər, elektrikinə qədər atılıb. Deməli, pəncərələrin qarşısı açıqdır. Pərdələri əl dəymək istəmirəm. Mənzil o qədər səliqəlidir ki, köhnə tikili binadır, sıxlıq söhbəti yoxdur. Yəni avtomobil saxlamaq cəhətdən, əyləncə parkı cəhətdən özünüz bilirsiniz, bu köhnə tikililərdə şəxsən mənə o ləzzət eləyir. Qapı seyf qapıdır, elektrik işi, santexnik işi dəhşət ideal iş görülüb də burada. Deməli, hamamsanı zeli göstərdim. Aksesuarlar qaydasında, istilik sistemi, mərkəzi istilik sistemi, radiatorlar qaydasında, mətbəx möbili, çılçıraqlar. Burada ucuz materialdan istifadə olunmayıb, dəyərli izləyicilərimiz. Qəşəng spot işıqlarına qədər qaydasındadır. Buranı tanıyırsınızsa sizə göstərim, baxın. Qəşəng havalanan, gün düşən mənzildir. Maşın saxlama, 3 dənə maşının var, gətir saxla, yer taparsın. Bütün yaşayış obyektlərinə yaxındır. Qiymət 223 min manata təklif olunur. Dövlət hipotekasına yararlıdır, sənədimiz kupçadır, nağd şəkildə də alsaz qəşəng indirim olacaq, qeydiyyata da rahat şəkildə düşə bilərsiniz. Sağ olun, salamat qalın.